Salam mənim balaca dostlarım. Bugün biz D hərfini öyrənəcəyik. D samitdir. Böyük D, kiçik D. D hərfi sözün əvvəlində, ortasında və sonunda gəlir. İndi isə gəlin D hərfi ilə başlayan sözlərə birlikdə baxaq. Dovşan, dondurma, daraq, dəftər, don, dil, dəniz. Hələlik dostlar, bizi izlədiyiniz üçün təşəkkür edirəm.